sığorta olunanlar yaşadıkları veya qeydiyyatda olduqları əraziden asılı olmayaraq ixtisaslaşdırılmış ambulator tibbi yardım için gönderiş olmadan hem yaşadığı ərazi üzrə hem de diğer ərazilerde təbibin tabiliyində olan istənilən tibb müəssisəsinə müraciət edə bilərlər. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin departament rəhbəri Aynurə Əhmədova agentliyin 2021-ci ilin yekunlarına dair mətbuat konferansında çıxışı zamanı belə deyib. Departament rəhbəri bildirib ki, daha 7 özəl xəstəxana vətəndaşlara pulsuz xidmət göstərəcək. Xaricdə təhsil alan həkimlər yüksək maaşla tibb müəssisələrinə cəlb olunacaq. Ötən il 4 milyondan çox pasiyent icbari tibbi sığorta çərçivəsində tibb müəssisələrinə müraciət edib. Həmin şəxslərin müraciətlərinin sayı 10 milyondan çox olub, onlara 22 mindən çox tibbi xidmət göstərilib. Ən çox müraciət isə tibbi müayinə ilə bağlı olub. Qan dövranı sistemi xəstəlikləri, endokrin sistemi və maddələr mübadiləsi, o cümlədən qidalama pozğunluqları ilə bağlı xəstəliklər üzrə müraciət çox olmuşdur. Tənəffüs sistemi xəstəlikləri, həzm sisteminin xəstəlikləri üzrə, sümük əzələ sisteminin birləşdirici toxmanın xəstəlikləri üzrə, sidik cinsiyyət sisteminin xəstəliklərlə bağlı müraciətlər sayı ilk onluqda yer alır. O cümlədən mamalıq, ginekologiya, gözün və gözün əlavə aparatının xəstəlikləri və onluğu zədələr və zəhərlənmələrlə bağlı müraciətlər bağlayır. İcbari tibbi sığorta üzrə Dövlət Agentliyi özəl klinikalarla müqavilələrin sayını da artırıb. Göndəriş əsasında xidmət göstəriləcək tibb müəssisələrinin sayı 34-də çatdırılıb. Yanvar və noyabr ayları üzrə 19.156 nəfərə özəl tibb müəssisəsində xidmət göstərilməsi üçün göndəriş vərəqəsi verilmişdir. Onların 541 nəfərini uşaqlar təşkil edir. Özəl tibb müəssisələrində göstərilən tibbi xidmətlər üçün agentlik tərəfindən 11 ay ərzində 24 milyon vəsait ödənilmişdir. İcbari tibbi sığortanın xidmətlər zərfi çərçivəsində vətəndaşlara 2550 sayda tibbi xidmət göstərilir. Agentlikdən bildirilir ki, hər bir şəxs yaşadığı ərazidən asılı olmayaraq təbibin tabeliyindəki istənilən tibb müəssisəsinə müraciət edə bilər. Əsas dəyişikliyin mahiyyəti ondan ibarətdir ki, əgər təcili hal yaranarsa, vətəndaş ölkədə fəaliyyət göstərən istənilən özəl tibb müəssisəsinə müraciət edə bilər və bu təcili haldırsa, həmin özəl tibb müəssisəsi ona xidmət göstərməlidir və agentlik həmin xidmətlərin pulunu xidmətlər zərfində göstərilən tariflə özəl tibb müəssisəsinə ödəməyə hazırdır. Yetər ki, bununla bağlı bizə müraciət olunsun, təcili əsaslandırılan sənədlər təqdim olunsun özəl tibb müəssisəsi tərəfindən və biz vətəndaşa orada göstərilən xidmətin dəyərini xidmətlər zərfində nəzərdə tutulan tarifdən ödəyəcəyik. Xaricdə təhsil alan həkimlər yüksək maaşla tibb müəssisələrinə cəlb olunacaq. Bunun üçün proqrama başlanılır. 2022-2023-cü illəri əhatə edəcək proqrama il ərzində 8 milyon manatdan çox vəsait xərclənməsi nəzərdə tutulub. Bakı, Sumqayıt və Gəncə şəhərlərindəki tibb müəssisələrinə üstünlük veriləcək. Proqram çərçivəsində tibb müəssisələrinin hər birinə 10 nəfərdən çox olmamaqla ümumilikdə 100 nəfər həkim mütəxəssisin cəlb edilməsi nəzərdə tutulur.